Bağışlayan və rəhm edən Allahın adı ilə salam, hörmətli 114 TV izləyiciləri, mənəvi dəyər verilişində sizi xoş gördük. Bugünkü verilişimiz xüsusi bir buraxılışla sizə təqdim olunur. Bildiyiniz kimi biz Rəcəb ayını yaşayırıq və Rəcəb ayına bağlı silsilə verilişlərimiz olur. Bugün Rəcəb ayının bəzi məqamlarını sizə nəzər diqqətinizə çatdırmaq istərdik. Mütəal Allah Qur'an-ı Kerimdə Tövbə surəsində 36-cı ayədə aylar haqqında bizə məlumat verir. Buyurur ki, yeri göyü xəlq edən Allah ayları bizim üçün 12 dənə qərar veribdir. Və bu 12 aydan 4-ü haram aylar kimi göstərilib. Və haram aylarımız Rəcəb ayı, Zilqədə ayı, Zilhiccə ayı və Muharrem ayıdır. Rəcəb ayı həm də mübarək ayların içindədir. Yəni Rəcəb, Şaban, Ramazan. Odur Rəcəb ayında insan Rəcəb ayının əməllərinə, Rəcəb ayına xüsusi diqqət yetirməlidir. Rəcəb, Şaban, Ramazan Allahın aylarıdır deyilir. Ümumiyyətlə aylar hamısı Allahındır. Biz dedik Qur'an-ı Kerimdə bizim ayamız vardır ki, Allah yanında aylar 12-dir. Amma Rəcəb elə bir aydır ki, bu, insanın özünü paşlaması üçün, özünü təmizləməsi üçün, özünü saflaması üçün, öz mənəvi, ruhu, fikri dünyasında bir yenilik yaratması üçün ilkin başlanğıc bir aydır. Sanki həm Ramazan ayına, həm də ki, digər aylara daxil olma bir aydır. İnsan Rəcəbdən Şabana, Şabandan da Ramazana daxil olur. Və Rəcəbdə insan Rəcəbin ibadət, itaat dualarını yetirir. Şabanda Şaban ayının ibadət, itaat dualarını yetirir və Ramazanda bu şəkildə insan sanki özünü təkmilləşdirir, kamilliyə doğru gedir. Və dualarımızda vardır ki, İlahi Pərvərdigara, Rəcəbi, Şabanı mənim üçün mübarək elə, məni Ramazana qovuşdur. Və bizim də bugün duamız budur ki, İlahi, Rəcəbi, Şabanı bizim üçün mübarək elə, bizi Ramazan ayına qovuşdur yenə. Rəcəbin lüğətdə mənası həyə etmək, qorumaq, çəkinmək mənasıdır. Rəcəb ayı haram aylardan həm də ona görədir ki, bəlkə də burada lüğəti mənasında olan çəkinmə mənasındadır. İnsanın özü qorunması, yəni o vaxtı müharibə etməkdən insanlar çəkinirdi. Necə Muharrem ayı, Zilqədə, Zilhiccə haram aylardandır, o vaxtı insanlar bu haram aylarda müharibə etməzdilər. Rəcəb də o aylardan biridir. Bir mənası da insanın çəkinməsidir, qorunmasıdır, həyə etməsidir. O mənasında daşıyır. Təzim etmək mənasında daşıyır Rəcəb ayı. Rəcəbin məşhur mənalardan biri də yazılır ki, cənnətdə beşdə bir çayın adıdır. O çayın suyunun rəngi qardan, süddən ağdır, yəni düm ağdır. Dadı isə baldan, şərbətdən çox şirindir. İnsan onu içdikcə doya bilmir. Yəni onu içməklə sirab ola bilmir. Nə qədər içir, insan yenə ondan içmək istəyir. Və Rəcəb ayının ibadət itaatlərini yetirən insanlar qiyamətin günü cənnətdə, beşdə onlar həmən o sudan rahatca dada bilərlər. O da insan Rəcəb ayının əməllərinə xüsusi diqqət yerinə yetirməlidir. Və Rəcəbin bir mənası da əsab mənasındadır. Yəni ki, şiddətli, leysan, ardıcıl yağışın yağma mənasındadır. Yəni, leysan yağış görəsən hər yerdən hər bir şeyi, tozu, torpağı, çirkabı təmizləyər. Rəcəb ayı da insanın günahlarının təmizlənməsinə vəsilə olan bir aydır. Və həm də Rəcəb ilahi rəhmətin yer aləminə nazil olduğu bir aydır. Və Rəcəb ayında hədislərimizdə vardır ki, mələklər yer aləminə inənlər, məxsusən Kəbə ətrafına inənlər və orada mələklərin Allahdan istədiyi bu olar ki, ilahi pərvərdigara, ey bağışlayan Allah, ey rəhm edən Allah, Rəcəb ayında ibadət, itaat, dua edən insanların günahlarını əfv elə. Yəni, yerə inən, yer aləminə inən, Kəbə ətrafına inən mələklər Rəcəb ayında ibadət itaat edən insanlar üçün Allahdan bağışlanmaq istəyirlər. Rəcəb ayı daxil olanda hədislərimizdə vardır ki, Dağı adında bir mələk varmızdır ki, o gecələr inər yer aləminə və deyər ki, bir gecə bir oyaq olan varmı, bir əhya saxlayan varmı, Rəcəb ayının ibadət, itaat dualarını yerinə yetirən biri varmı? Yəni, həmən o mələk insanlar içərisində Rəcəb ayında Rəcəb ayının əməllərini yerinə yetirən insanları səsləyərlər, axtararlar. Və Rəcəb ayında ibadət edən insanların
fərqli cəhətlərindən biri də budur ki, deyir, qiyamətin günündə bir mələk nida edər ki, ey Rəcəbiyyun, hanı Rəcəb ayında Rəcəblilər hanı, yəni Rəcəb ayında ibadət, itaat, dua edənlər hanı, onları səsləyərlər. Yəni o kəslər ki, Rəcəb ayında Rəcəbin əməllərini yerinə yetirərlər, onlar qiyamətin günündə də səslənəcəklər, Allahın bağışlanmış şəxsləri silsinəsinə daxil olacaqlar. Rəcəb ayı daxil olanda insanın boynuna düşən vəzifələr nədir? İlk olaraq Rəcəb ayı daxil olanda əməllərdən biri budur ki, insan Rəcəb ayı daxil olduğuna görə ayın girişi ilə bağlı, başlanğıcı ilə bağlı qusul etməlidir. Və niyyət də bu olmalıdır ki, Rəcəb ayının quslunu edirəm, qurbətən ilallah. Və bu quslu edən şəxsin Allah Taala günahlarını əff edər, bağışlayar. Deyir, nə qədər günahları olsa, Allah Taala etdiyi qusla görə həmən o insanın günahlarını əff edər. Odur, Rəcəb ayının daxil olması ilə bağlı qusul etməyə çox diqqət etmək lazımdır. Birinci əməlimiz qusul etməkdir. İkinci əməl sədəqə verməkdir. Çox tövsiyə olunub ki, Rəcəb ayında insan sədəqə versin, davamlı sədəqə versin. Ümumiyyətlə, sədəqə vermək həmişə buyurulub, tövsiyə olunubdur və sədəqə insandan bəlaları uzaqlaşdırar və bu ayda da olunan əməllərdən biri də, təkid olunan əməllərindən, tövsiyə olunan əməllərdən biri də insanın sədəqə verməsidir. Bu ayda dualara, zikirlərə insan daha çox önəm verməlidir və o dualar, o zikirlərdən ən məşhuru sizlərin bildiyiniz Allahu Əkbərdir, Əlhəmdülillahdır, Subhanallahdır, La ilahe illallah zikridir. Bu zikirlərə xüsusi diqqət yerinə yetirmək lazımdır. Və Rəcəb ayında ediləcək əməllərdən biri də Qur'anın oxunmasıdır, tilavət olunmasıdır. Ən məxsusən Qur'an-ı Kerimin İxlas surəsi, yəni Tohid surəsi, Qul huvallah surəsinin oxumağı çox tövsiyə olunub. Bəzi yerlərdə ay ərzində 100 dəfə, bəzi yerlərdə 1000 dəfə, hətta 10.000 dəfəyə kimi İxlas surəsinin oxunması tövsiyə olunubdur və bu surənin oxunması da insanın günahlarının bağışlanmasına, insanın Allahın əzabından qurtarmasına, cəhənnəm ateşindən, odundan qurtarmasına səbəb olan bir əməldir və çox gözəl olardı ki, Rəcəb ayında insan İxlas surəsinə, Qur'an-ı Kerimə, daha doğrusu İxlas surəsinə, Tohid surəsinə daha çox üstünlük versin. Və Rəcəb ayında İxlas surəsini bu şəkildə oxuyan insanlara Allah Taala 1000 peyğəmbərin savabını verər, əcrin verər, 1000 mələyin savabın əcrin verər və Allah Taala onun günahlarını əff edər, onun tövbələrini qəbul edər. Rəcəb ayı həm də tövbə ayıdır, istiğfar ayıdır. Bu ayda insan bacardığı qədər tövbə, istiğfara üstünlük verməlidir, peşman olmalı ayıdır. Yəni insan etdiyi böyüklük, kiçiliyi bilərəkdən, bilmərəkdən etdiyi günahlar müqabilində başa düşməli, dərk eləməli, peşman olmasını etiraf etməli. Yəni bunu bu şəkildə peşman olması kifayət edər. Amma yaxşı olar ki, bu zikirlərlə öz peşmançılığını bildirsin. Əstəğfirullah Rəbbi və ətubu iləyə. Əstəğfirullah və ətubu iləyə. Allahumma qfirli. Yəni bu bildiyimiz sadə zikirlər ki var tövbə ilə bağlı. Allahdan insan bağışlanmaq istəyir, əfv istəyir, tövbə istəyir. Bağışlayan Allah, mən tövbə edirəm. Sən də tövbələri qəbul edənsən, bağışlayansan, mənim tövbələrimi qəbul elə, məni bağışla. Xüsusi olaraq Rəcəb ayında 3 tövbə zikri var ki, buna daha çox xüsusi önəm veriblər dua kitablarında. Yaxşı olar ki, insan bu ayda, bu bir ay içində tövbələrə, istiğfarlara xüsusi diqqət yetirsin. Amma 3 zikir ki var, bu daha çox təkid olunubdur ki, bundan istifadə eləsə insan daha yaxşıdır. Onlardan biri ay ərzində 100 dəfə bu istiğfarı demək. Əstəğfirullah əlləzi lə iləhə illə huvə vəhdəhu la şərikə ləh və ətubu iləh. Bu tövbə zikrini demək ay ərzində 100 dəfə insanın səsləndirməsi, istiğfar etməsi, tövbə etməsi, bu zikirdən istifadə etməsi və bu tövbə zikrini əlbəttə ki, sədəqə ilə bitirməsi çox tövsiyə olunubdur. İkinci bir tövbə zikri, o da gün ərzində 70 dəfə, günün birinci yarısı və ikinci yarısı ümumilikdə bir gündə 140 dəfə bu zikri demək, bu tövbə zikrini demək tövsiyə olunubdur ki, Əstəğfirullahə və ətubu iləyh. Bu zikri həm günün birinci yarısı, həm günün ikinci yarısı, yəni bir yerdə 140 dəfə edir. Bunu demək və bu zikri dedikdən sonra, yəni 140 dəfə gündə, bir gündə 70-70 bu istiğfarı etdikdən sonra, bu tövbə zikrini etdikdən sonra əllərini Allah dərgahına qaldırıb bu şəkildə dua etməsi, tövbə etməsi tövsiyə olunub ki, Allahumma qfirli və tubu əleyh. İlahi pərvərdigara,
sən bağışlayansan, rəhmədənsən, mən də tövbə edirəm, qayıdıram sənə tərəf. Bununla da bu tövbə zikrini demək tövsiyə olunur. Üçüncü bir tövbə zikri isə bu 1000 dəfədir. Ay ərzində 1000 dəfə bu tövbə zikri tövsiyə olunubdur. Estağfirullahəlləzi zəlcəlali vəl ikrami min cəmi zunub vəl asam. Bir ay ərzində 1000 dəfə bu zikri, bu istiğfar zikrini demək tövsiyə olunubdur. Yəni, ümumiyyətlə, Rəcəb ayının əməllərindən biri, ən çox tövsiyə, ən bəyənilmiş əməllərindən, əlbəttə ki, bütün əməllər bəyənilir, bu tövbə üzərində durmaq daha çox tövsiyə olunubdur. Odur, Rəcəb ayında tövbələrinizi daha çox israrlı olaraq bu tövbə zikirlərinə üstünlük verin. Rəcəb ayının əməllərindən biri də namazdır, namazlardır. Xüsusən də yaxşı olar ki, insan Rəcəb ayı daxil olanda Rəcəb ayının daxil olmasına bağlı iki rükət şükür namazı qılması tövsiyə olunubdur. Və Rəcəb ayının namazlarından ən məşhuru Rəcəb ayının birinci cümə axşamısı, yəni cümə axşamından cümə gününə keçən, dördüncü gündən beşinci gününə keçən gecə Rəcəbin ilk cüməsi, ilk dördüncü günündən beşinci gününə keçən gecə olan bir gecədir. O gecə rəqaib gecəsi adlanıb, arzular, hacətlər gecəsidir. Və rəqaib gecəsinin də əməlləri qusul etməkdir. Və qusul etdikdən sonra insanın məğrib və işa namazları arasında, şam qiftən namazları arasında 12 rikət namaz qılmasıdır. 6 namaz, 6 2 rikətli namaz qılmasıdır. Bu namazın qılınma qaydası da çox sadədir. Yəqin siz çoxlar bunu bilirsiniz, eşitmişsiniz. Rəqaib gecəsinin, yəni cümə axşamından cümə gününə keçən gecə olan namazı bu şəkildə qılınır. Yəni 12 rikət namazdır ümumilikdə. 6 2 rikətli namazdır. Birinci rikət Fatihəni oxuyacaq. Fatihədən sonra 3 dəfə Qədir surəsini oxuyacaq və 12 dəfə İxlas surəsini. Yenə ikinci rikətdə Fatihə, 3 dəfə Qədir surəsi, 12 dəfə İxlas surəsini oxuyacaq. Bu şəkildə bir namazımız tamam olur. 6 dəfə biz bunu təkrar edəcəyik. 6 namaz qılacaq. 2 rikətdir, ümumilikdə eləyir 12 rikət namaz. Namazları bitirdikdən sonra, əlbəttə ki, tövsiyə olunubdur ki, insan namazları bitirdikdən sonra Peyğəmbər və onun pak əhl-i beytinə salam, salavat göndərsin. Səcdədə 70 dəfə Subbuhun, Quddusun, Rəbbül Mələikəti və Ruh zikrini dedikdən sonra səcdədən qalxıb, iki səcdənin arasında biz bu tövbə zikrini deyirik. Rəbbi iğfir, varham və təcavəz, əmma tələm, innəkə əntə əliyyül əzim. Bu tövbə zikrini iki səcdənin arasında demək tövsiyə olunubdur və yenidən bu tövbə zikrini dedikdən sonra səcdəyə gedirik və 70 dəfə Subbuhun, Quddusun, Rəbbül Mələikəti və Ruh. Bu zikri deyirik, zikri dedikdən sonra səcdədən qalxırıq və əllərimizi Allah dərgahına qaldırıb hacətlərimizi Allahdan istəyirik. İnsan hər hansı bir hacəti varsa dua edib Allahdan istəyə bilər. Çox gözəl olar ki, dua edən şəxslər əvvəl başqaları üçün, yaxınları üçün, qohum əqraba, qonşular üçün, xalq üçün, millət üçün, vətən üçün dua eləsin, sonra özləri üçün dua etmək tövsiyə olunur. Yəni, bu namazdan sonra buyurublar ki, insan hər hansı bir hacətini Allahdan istəsə, diləsə, Allah da onun hacətini verər, onun duasını qəbul edər. Ümumiyyətlə, Rəcəb ayında həmən qılınan bu namaz, rəqab gecəsində qılınan namazın savabı haqqında yazırlar ki, bu gecədə qılınan namaz, Allah Teala o namazı insan qəbir evində olanda ilk gecəsində, qəbir evinin ilk gecəsində onu həmən o namaz qılan şəxs üçün göndərəcək, gözəl şəkildə, gözəl surətdə və o namaz o şəxsə deyəcək ki, ey mənim dostum, sevin, səni bütün əzab əziyyətdən xilas etdim. Qəbir sahibi, həmən o namaz qılan şəxs deyəcək ki, sən kimsən? Ondan soruşacaq ki, sən kimsən ki, mən sənin simanda gözəl, sənin kimi bir gözəl, sənin dilindən şirin dil, sənin iyindən ətirli bir iy hələ indiyə kimi eşitməmişəm. Yəni, o namaz o qədər gözəl şəkildə, surətdə, gözəl dildə, şirin dildə, şirin bir qoxuda, gözəl bir qoxuda qəbrin ilk gecəsində insanın yanına gələcək, onun münisi olacaq ki, insan insanı vali edəcək, insanı heyrətə gətirəcək və insan bu heyrətin içini, bu heyrətdən özünü saxlaya bilməyib, ondan soruşacaq ki, sən kimsən? Və namaz ona cavab verəcək ki, mən filan ildə, filan gündə, filan gecədə, filan yerdə sənin qıldığın filan namazam. Yəni, rəqaib gecəsində qıldığın namazam ki, bax, bu şəkildə gəlmişəm, sən
orada məni diri saxladın, diriltdin, qorudun. Burada bu qəbir evində də mən sənin yanındayam, münisinəm, sənin günahlarının bağışlanmağına bir vəsiləyəm və səni qoruyacaqam. Və mən gəlmişəm ki, sənin haqqını verəm, səni tənhalıqdan qoruyam. Qiyamət günü sur üfürülən zaman mən sənin üzərinə kölgə salacağım. Sən sevin ki, bütün xeyir-bərəkətlər bu namaz vasitəsilə sənə çatacaq. Və bu namazın insana verdiyi faydadır. Həmən rəqaib gecəsində, cümə axşamından cümə gününə keçən, 4-cü gündən 5-ci gününə keçən namazın insana olan faydasıdır, insana olan savabıdır. Bu ayda həm də sədəqə vermənin biz dedik ki, savabı vardır ki, həqiqətən Həzrət Əli Əleyhissalam buyurub ki, Rəcəb ayında sədəqə verən şəxs Allah Taala onu elə əzləyəcək ki, ona elə bir məqam verəcək ki, ona elə bir hörmət göstərəcək ki, nə bunu gözlər görüb, nə qulaqlar eşidib, nə də ki, qəlblər duyub. Yəni namaz həm namazın, həm sədəqənin, həm tövbənin, həm istiğfarın, həm dediyimiz zikirlərin, etdiyimiz quslun, qıldığımız namazların Allah yanında, qatında o qədər savabı var ki, bunları dillə söyləmək, sözlə söyləmək mümkün deyil, sahib hesablamaqla da qurtarmaz. O da Rəcəb ayında insan bütün bunlara diqqətli olsun. Rəcəb ayının əlamətlər günləri vardır ki, bu günlərdən birincisi Rəcəb ayının biridir. Bizim imamımız İmam Muhammed Baqir Əleyhissalamın mövlud günü Rəcəbin birinə düşür. Rəcəbin üçündə İmam Əliyə Nəqinin şəhadətidir. Və Rəcəb ayının 10-unda İmam Muhammed Təqi Əleyhissalamın mövlud günüdür. Rəcəb ayının 13-ündə isə 11 imamın atası Hz. Rəsulullahın canişini olan İmam Əli Əleyhissalamın mövlud günüdür, mübarək mövludur Rəcəb ayının 13-ünə düşür. Rəcəb ayının günlərindən biri də 15-i Rəcəb xanım Zeynəb Salamlı Əlihanın vəfatıdır. Və Rəcəbin 25-ində İmam Musey Kazım Əleyhissalamın şəhadətidir. Və Rəcəbin 27-si Peyğəmbərimizə peyğəmbərlik verilən gün, məbəs günüdür. Məbəs gecəsi Rəcəb ayının 27-sinə düşür. Və bəzi tarixlərdə də bunu Meyraz gecəsi kimi də göstərilib. Və bu əlamətlər günlərə də xüsusi diqqət eləmək lazımdır. Həm imamların mövludlarına, həm şəhadətlərinə, bu əlamətlər günlərində xüsusi ibadət, itaat, duaları, zikirləri vardır. Və məbəs günü də xüsusi önəm verir bu aya. Həzrət Əleyhissalamın mövludu xüsusi önəm verir bu aya. O da bu ay çox bərəkətli, rəhmət dolu bir aydır. Allah Taala bu ayda etdiyimiz ibadət, itaat duaları bizdən qəbul eləsin. Və Rəcəb ayının bilirsiniz ki, duası vardır ki, bu dua çox tövsiyə olunub, çox bərəkətli, rəhmət dolu bir duadır. O duanı da qısa olaraq oxuyub nəzər diqqətimizə çatdırıb inşallah söhbətimə yekun qoyuruq. Rəcəb ayının ən mühüm əməllərindən biri. Demək ki, Rəcəb ayının ən mühüm əməllərindən biri burada Rəcəb ayının duasıdır ki, 6-cı imamımız İmam Cəfər-i Sadiq əleyhissalamdan da bu dua. Bu dua namazlar arası oxunması çox tövsiyə olunubdur. Və dua çox qısa duadır. Çalışacaq ki, qısa şəkildə onun izahını sizə verək. Bismillahirrahmanirrahim. Bağışlayan və rəhm edən Allahın adı ilə. Ya mən ərcuhu li kulli xeyrin və əmənə səxətəhu ində kulli şər. Ey bütün xeyirlər üçün ümid etdiyim kəs. Yəni, insan bütün işlərində Allaha ümid etməlidir. Və bütün şərlərdən, qəzəblərdən əmin bildiyim şəxs. İlahi Pərvərdigara, sənin qəzəbindən və o işlər ki var, onlar şər işlərdir. İlahi Pərvərdigara, onda səni əmin bilirəm, sənə sığınıram, sənə tərəf gəlirəm. Ya mən yutil kəsirə bil qalil. Ey o Allah ki, sən aza çox əda edən Allahsan. Bizim Allah üçün etdiyimiz ibadətlər, itaatlər, dualar, əməllər bəzən biz fikirləşirik çoxdur, amma çox azdır. Allah Taala bu azın müqabilində bu duada buyurur ki, Ya mən yutir kəsirə bil qəlil. Sən o Allahsan ki, azın müqabilində çox əta edirsən. Və sən o Allahsan ki, Ya mən yuti mən səələhu. Kim səndən istərsə, kim sənə əl açarsa, sənə dua edərsə, sən ona əta edərsən, istəyənə verənsən. Və sonra buyurur ki, Ya mən yuti mən ləm yəsəluh. Sən o Allahsan ki, istəyənə də verirsən, istəməyənə də, səndən istəməyənə də əta edirsən. Bugün biz baxsaq, günəşdir, havadır, yaşılıqlardır, bir çox neymətlər var ki, insanlar istəmədən Allah-u Teala
onu insanlara bəxş edibdir. Və mən ləm yərifu təhənnunən minhu rəhmətən. Sən o Allahsan ki, hətta səni tanımayana da alicanalıq göstərib, güzəş edərək bəxş edirsən. Allah Teala həm ondan soruşana, həm soruşmayana, həm istəyənə, həm istəməyənə, həm onu tanıyana, həm onu tanımayana bəxş edən Allahdır. Ətini bi məsələti iyyəkə cəmi xayri dünya və cəmi xayri l-axirə. Mənə dünya və axirətin bütün xeyrini özün ətə elə. Həm dünya, həm də axirə. Qur'an-ı Kerimdə ayəmiz vardır ki, Rəbbənə ətinə fi dünya həsənətən və fil axirəti həsənə. Ey bizim Allahımız, həm bizə dünyanın, həm axirətin gözəliklərini bizə nəsib elə. Və bu duada da buyurur ki, ətini bi məsələti iyyəkə cəmi xayri dünya, mənə dünya və axirətin bütün xeyirlərini özün ətə eləcəni, ilah pərverdikəni. Vəsif ənni bi məsələti iyyəkə cəmi şərri dünya və şərri l-axirə. Dünya və axirətin bütün şərrini məndən özün uzaqlaşdırıcəni. Həm dünyada olan şərlər, həm axirətdə olan şərlər, çətinliklər, sıxıntılar, qəzəblər, ilah pərverdikərə, özüm məni onlardan uzaqlaşdırıcəni. İnnəhu qayru mənqusin mə ateytə. Çünki sənin əta etdiyin naqiz olmaz. Sən o Allahsan ki, bir şeyi əta etdinsə, kamil şəkildə əta edərsən. Və zidni min fəzlikə ya kərim. Ey kərim olan Allah, öz lütf və fəzlini bizim üçün artır cinə, mənim üçün artır. Və sonra imam öz mübarək əlini saqqalına, üzünün tüklərinə tutub, bu şəkildə dua elərdi. Ya zəl cəlal vəl ikram, ya zən nəmə vəl cud, ya zən nəmə vəl təvl, hərrim şeybəti ələnlar. Ey cəlal və ikram sahibi, ey nəmət və səxavət lütf sahibi, ey geniş davamlı lütfin sahibi, saqqalımı, tüklərimi, üzümü, bədənimi cəhənnəm odundan qoru. Demək, bütün bu Rəcəb ayında edəcəyimiz dualar, ibadətlər, itaatlər bundan ötürü ki, insanın Allahın rəhmətini əldə etməsi, Allahdan bağışlanmaq əldə etməsi və cəhənnəm odundan nicat tapıb, Allahın məğfirətinə, bağışlanmasına, cənnətini, behiştini əldə etməsindən ötürüdür. Allah Teala bizim Rəcəb ayında etdiyimiz ibadət, itaat duaları bizlərdən qəbul eləsin. Allah Teala sizləri var eləsin. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuhu.